İmişlidə seyfdən pul uğrayan şəxs saxlanılıb. İmişli rayon polis şöbəsindən rayon ərazisində yerləşən mağazaların birindəki seyfdən 12.800 manat məbləğində pulun uğurlanması barədə müraciət daxil olub. Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə Regional qrupundan verilən məlumata görə daxil olmuş müraciətlə əlaqədar İmişli polisi müvafiq araşdırmalara başlayıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri ilə rayon sakini əvvəllər məhkum edilən Hidayət Rüstəmov oğurluqda şübhəli bilinərək saxlanılıb. Hidayət Rüstəmov dindirildikdən obyektin tavanını sökərək gizli yolla mağazaya daxil olduğunu, oradakı dəmir seyfdən 12.800 manat məbləğində pulu oğurladığını etiraf edib. Faktla bağlı İmişli rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Deməli, Rüstəmov Hidayət Əbülfəzoğlu 9 fevral 2021-ci il tarixdə gecə saat 2 radələrində İmişli şəhəri Nəzmətin Savanov küçəsində yerləşən Cəfərov Amir Nadiroğluna məxsus ərzaq mağazasına tavanı sökmək yolu ilə qanunsuz sərət daxil olub, həmin mağazada saxlanılan dəmir seyfin qapısını dəmir kəsən nişanla kəsdikdən sonra həmin seyfdə saxlanılan 12.800 manat nəqd pulu gizli yolla talmaqla oğurluq etmişdir. Mal boşaldığında görmüşdüm ki, seyf o qapının ağzındadır. Girdim ben de dəmir kəsən nişanla kəsdim götürdüm. Neye kəsdim? Seyfin fetilə yersin. Pulu da götürdüm, çıxdım evine, tərk edmişdim, elə də çıxdım.